Akşamınız xeyir. El çalmaq olar, bəli. Çox sağ olun. Nədənsə mənə elə gəlir ki, burada bugün çox doğma və çox tanış insanlar əyləşiblər. Mən çoxdan bəri görmədiyim bir neçə dostumuzu burada gördüm və çox şad oldum əslində. Nizamiyyənin konsertləri həmişə belə olur. Demək olar ki, əksəriyyət eyni ləhcə ilə danışır onun konsertlərində. Çünki o, həmin o ləhcəyə uyğun olaraq həm də musiqi ifa edir. Biz tarixi bir zamanda yaşayırıq. Uzun dövrdən bəri olan arzularımız nəhayət ki, həyata keçməyə başladı. 3 il bundan əvvəl ölkəmizin ərazi bütövlüyü uğrunda 44 günlük müharibə başladı. Bir neçə gün bundan əvvəl xüsusi əməliyyat keçirildi. Terrorizm əleyhinə əməliyyat keçirildi. Bu, Azərbaycan ordusunun, Azərbaycan əskər və zabitlərinin, eləcə də Müzəffər Ali Başkomandanımızın əmri ilə və gərək olduğu zamanda başlanan bir əməliyyat idi. Hər bir əməliyyat böyük uğurlara yol açır, amma itkisiz də ötüşmür. Biz ölkəmizin azadlığı uğrunda gələcək nəsillər, evladlarımız və onların evladları üçün bir işıqlı sabah qoymalıyıq və bu işıqlı sabah həm də Azərbaycan bayrağının üstündəki rəngin birindən keçir. Bir dəqiqəlik sükut. Allah şəhidlərimizə rəhmət eləsin, Allah qazilərimizə can sağlığı versin, Allah ordumuzu, ölkəmizi qorusun. İnşallah, mən əminəm ki, gözəl günlərimiz hələ qabaqdadır və bayaq adını çəkdiyim o müqəddəs bayraq, üç rəngli bayrağımızın Xan kəndidə dalğalanacağı günü səbirsizliklə gözləyirik. Təsəvvür eləyək ki, belə bir konsert həmin Azərbaycanın ən gözəl, ən dilbər guşələrindən birində keçiriləcək. Bu, bizim hər birimizin arzusudur və bu arzu əgər dünənə qədər, sırağa günə qədər və yaxud da bir ay bundan əvvələ qədər bir qədər yuxu kimi gəlirsə artıq bu reallıqdır. Baş verən hadisələr, hər gün aldığımız məlumatlar bunun real olduğunu bir daha sübuta yetirir. Eşq olsun Azərbaycana, eşq olsun Azərbaycan ordusuna, eşq olsun Müzəffər Ali Başkomandanımıza. Bu münasibətlə bizim hələ bir sizə təqdim edəcəyimiz kompozisiya olacaq bugünkü konsertdə. Nizami ilə mən nə az, nə çox, 18 il bundan əvvəl tanış olmuşam. O zaman mənim böyük oğlum Azərbaycanın özəl radiolarından birində çalışırdı və bir gün gəlib mənə dedi ki, sən eşitmisən, bir nəfər var, o Vaqif kimi ifa edir. Dedim, yox, eşitməmişəm və o mənə o lent yazısını səsləndirdi. Və mən bu lent yazısını dinlədikdən sonra hökmən olaraq bu insanla tanış olmağı qarşıma məqsəd qoydum. Çox tez bir zamanda tapdıq bir-birimizi və o zamandan bəri 2005-ci ildən Vaqif xatirəsindən başlayaraq bizim bir dostluq münasibətlərimiz var. İş ondadır ki, burada hətta bu faktı təsdiq edə biləcək insanlar da var. Biz demək olar ki, Nizaminin bütün konsertlərini hamısı 100% olmasa, amma bəlkə 90% mənim iştirakımla olub. Burada Emin bəyə eləşib biz bərabər Nizaminin ilk özəl bir yerdə konsertini təşkil eləmişdik. Daha sonraki şəhər məkanlarında və ən çox da burada Muğam mərkəzində Nizaminin konsertlərində mən aparıcı olmuşam və mənim üçün bu əslində bir şərəfdir, bir dostumu və gözəl musiqiçini səhnədən təqdim etmək. Nizami qəribə musiqiçidir. O heç zaman özünü böyük musiqiçilərə onların yanında demir. Mən öz sevdiyim işi görürəm, belə söyləyir adətən və həqiqətən doğru deyir. Onun ifasında bir şəhər abu havası var, bir Bakı abu havası var. Axı, özü də Bakının ən məşhur məhəllələrindən birində dünyaya gəlib. İçəri şəhər qəribə bir yerdir və içəri şəhərdə kimsə deyə bilməz ki, o musiqiyə biganə ola bilər. Bu çətin bir məsələdir. Amma Nizaminin belə bir yolu seçməyi və bu cür ifa eləməyi təsadüfi deyildi. Məhz Bakı, İçəri şəhər, Qız qalası, Bayır şəhər,
Ve Bayır şəhərin gözəl, bir-birindən gözəl abidələri onu tez-tez ruhlandırır və Nizami piano arxasında çox maraqlı əsərlər ifa edir. Maraqlıdır ki, əsərlərin bir qismini o hazır olan kimi mənə göndərir və sonuncu göndərdiyi də duyğu kompozisiyası idi. Bir buna qulaq as, sonra mənə fikri bildirərsən, söylədi. Mən də dinlədim və doğrudan duyğular mənə apardı və bugünkü konserti biz belə qərara gəldik ki, elə duyğu deyə adlandıraq. Və duyğu kompozisiyası ilə də başlayacaq. Bugün Nizaminin ifasında onun dostları ilə bərabər siz, əziz bakılılar və şəhərimizin qonaqları, bu musiqiləri, bu musiqini dinləyəcəksiniz, bu musiqidən zövq alacaqsınız. Burada həm sizin tanış olduğunuz, yaxşı bildiyiniz və həm də bəlkə ilk dəfə dinlədiyiniz əsərlər səslənəcək. Mən əminəm ki, bu konsert proqramından sonra hamının üzündə çox gözəl bir təbəssüm olacaq və bu gecənin bizə bəxş etdiyi təbəssüm olacaq. Mən istərdim ki, fürsətdən istifadə edib hər birinizə bu günlərdə bizimlə bərabər olduğunuza görə və eləcə də şəhərdəki tıxaclara baxmayaraq gəlib çatdırdığınıza görə, bizi tək qoymadığınıza görə hamınıza minnətdarlıq bildirim. Əziz tamaşaçılarımız, əziz seyircilərimiz, əziz musiqi sevərlərimiz, mən sizin alqış sədalarınız altında bugün bir saatdan da biraz çox bir zamanda sizi hansısa bir dünyaya, duyğular dünyasına aparacaq musiqiçiləri təqdim etmək istərdim. Beləliklə, zərb alətləri, Ələddin Əliyev. Perkusiya, Tofiq Cabarov. Tofiq həm əməkdar artistdir, amma mən deyim ki, bizim ən peşəkar, ən qocaman, ən həmişə cavan olan musiqiçilərimizdən biridir. Tofiq Cabarov. Bas gitara, Oktay Məmmədov. Ritm və solo gitara, İmran Şahmətov. Bir qədər sonra bizə vokalda Cəlal Abbasov da qoşulacaq və daha bir musiqiçini mən sizə təqdim edəcəyəm. Amma hələlik, gürültülü alqışlar, Nizami Əliyev. Duyğu ilə başlayacaq. Thank you.
Thank you.
Bu əsərin adı Ömür Yolları idi. Həqiqətən Nizaminin ifasında və qrupun üzvlərinin ifasında dinlədiyimiz bu gözəl kompozisiya bizi doğulduğumuz gündən yaşadığımız və bizim yolumuzun hara olmasını göstərən bir kompozisiyaydı. Dolğun bir əsərdir. Mən əminəm ki, bu əsəri siz axtaracaqsınız və tapacaqsınız və yenə dəfələrlə dinləyəcəksiniz. Nizami ilə biz bu konsert haqqında çoxdan danışmışdıq. Haradasa 4-5 ay yaydan əvvəl idi hər halda, dəqiq yadımdadır. Və dedi ki, sentyabrın 22-sində bir yerdəyik. Sözsüz ki, bu belə də olmalıdır. Və mən ondan bir şey soruşmuşdum. Nizami, bu dəfə kimlərlə çıxacaqsan səhniyə? Dedi, gələrsən, özün də görərsən. Mən məşqdə bir dəfə, 2 gün bundan əvvəl məşqdə bu uşaqlarla, yəni bu heyətlə, bu ekipi gördüm və bildim ki, çox maraqlı bir konsert olacaq. Yəqin ki, bəyəndiniz. Təşəkkürlər. Çox sağ olun, Zami. Uşaqların hamısına, yəni bütün ekip üzvlərinə dərin təşəkkürlər bildirmək istəyirəm. Və istəyirəm bura daha bir musiqiçimizi dəvət edək, Elman Sadıxov. Nəfəs musiqi alətlərində. Elman Sadıxov, Elman bəy, buyur. Biz hər birimiz yayı səbirsizliklə gözləyirik. Dənizə getmək üçün. Dənizdə çimmək üçün. Və sadəcə olaraq, bəlkə bərk küləkli havalarda Xəzərin sahilinə getmək üçün, o yodlu suyu ciyərlərimizə çəkmək üçün. Hətta aramızda elələri də var ki, fəsildən asılı olmayaraq dəniz kənarına, Xəzərin sahilinə getməyi özünə bir borc bilir. Ehtiyacı var buna. Bu, bizi cəlb eləyən yerlərdən biridir. Bakının bulvarı və Xəzər dənizinin sahili bizi cəlb eləyən yerlərdəndir. Gəlin, yenə Xəzərin sahilinə gedək. Bu dəfə musiqinin dili ilə. Thank you.
Biz ansamblın üzvlərini, sizin bir də alqışlarınızı istəyəcəyəm bu peşəkar heyətə. Biz onları hələ dinləyəcəyik. Amma hələlik ekip üzvlərini bir balaca istirahətə buraxa və biz özümüz də istirahət eləyəcəyik. Amma Nizaminin sololarını eşidəcəyik. Nizami istirahət eləmir, yox. Onun özünün soloları ilə konsertimiz davam eləyir. Yorulmayasan. Thank you.
Bu ifa yüksek zövkden ileri gelen bir ifadır. Bu Nizami'nin daxili aleminin əksidir. O bize öz daxili alemini ifasıyla ve musiqiye olan münasibetiyle gösterir. Mənim zannımca bundan güzel bir şey olabilmez. İfaçı ilk növbede özünün mensup olduğu xalqın ve milletin en güzel xüsusiyetlerini onun mahnılarıyla, onun ifalarıyla bir uza vermeyi bacarırsa hoş onun halına. Elbette bu hoşbəxt bir musiqiçi ve uğurlu bir musiqiçi olabilir. Nizami Aliyev. Mən səhnəyə yeniden qrupumuzun üzvlərini dəvət eləmək istəyirəm. Zərb alətləri Ələddin Aliyev. Həqiqətən doğrudan biz çox gözəl bir gecədəyik və belə sakit, həzin, musiqili gecələr bizə çox lazımdır. İndiki zamanda, nəhayət ki, indiki zamanda təəssüflər olsun ki, bir sıra hallarda televiziyada və radiodan eşitdiyimiz və Azərbaycan musiqisinə aid olmayan əsərlərdən sonra bunu dinləmək, bu ifaları dinləmək bizim zövqümüzü oxşayır. Demək olar ki, hamı buradadır. Bir daha onları sizə təqdim edim. Zərb alətləri. Ələddin Əliyev. Alik. Perkusiya Tofiq Cabarov. Bas gitara Oktay Məmmədov. Nəfəs musiqi alətlərində Elman Sadıqov. Ritm və solo gitara İmran Şahmətov. Vokal bircə dənə əsər səslənəcək. Nizaminin albomlarında da belə olur. Bütün instrumental əsərlər birdən bir dənə vokal. Cəlal Abbasov. Cəlal. Və Nizami Əliyev. Dobrý večer. Двадцать лет тому назад Низами Алиев написал эту... Больше 20 лет тому назад написал Низами Алиев эту песню.
И мне суждено было ее спеть. Я, честно говоря, сегодня не ожидал, что я ее сегодня буду петь. Я пришел в гости. Но он сказал, что ты здесь сидишь, иди пой. Вот, я здесь. Спасибо.
здорово, когда песню не репетируешь. Güzel bir ifade. Kattılar alemi birbirine. Bossanova'dan başladılar, keçtiler Bakı folklorına ve güzel bir ifa. Celal Abbasov. Bravo. Nizami Aliyev'in mahnısıyla. Celal, teşekkürler. Hiss olunur, hiss olunur. Her birimizin yaddaşında Bakılı oğlanlar mühteşem tamaşalar vermişler, mühteşem görüntüler vermişler. Onlar hem de 20. əsrin çempionlarıydı. 20. əsrdən 23 il keçib, ama təsəvvür edin ki, yenə də həmin o səhnəciklər, o yumor, o incə yumor, bəzən satira, böyük bir satira, böyük bir həqiqətlərdən xəbər verdi. Bu uşaqların elədikləri, bu komandanın elədikləri həddindən artıq gözəldir. Və mən bir səhnəciyi xatırladıram sizə. Bu səhnəcikdə Qafqaz xalqlarının nümayəndələri güya Moskvada hansısa bir verilişə gedirlər və orada sonda hər bir xalqın özünün ən sevdiyi mahnını, bir mahnını verilişin, həmin o verilişin, virtual verilişin aparıcısı Qafqaz xalqlarının nümayəndələrindən istəyir. Təbii ki, birinci Azərbaycanlı, bizim dostumuz Bəhram Bağırzadə söyləyir Şalaxo. Sonra Emil'in epizodu olur. O da Şalaxo deyir. Nəhayət, Vado'nun qəhrəmanı isə öz həyat yoldaşı ilə birlikdə ora bir müəyyən şeylər də əlavə eləyir və o da söyləyir. Şalaxo, həqiqətən bu Qafqaz xalqlarının ən sevdiyi musiqidir. Mən KVN komandasını elə belə xatırlatmadım. Bugün bizim konsertimizdə KVN komandasında əfsanəvi Bakılı oğlanların biri əyləşir. Ənvər Mansurov. Ənvər, təşəkkürlər sizə elədiklərinizə görə. Çox sağ olun. Və Şalaxo səslənəcək. Əslində, bizim folklorda bu rəqs havasının adı başqa cürdə səslənir. Şələqoy və ya şələküm. Başqa sözlə, Şalaxo.
Akşamınız xeyir. Dobry vecher. Hamınızı salamlayıram. Çok sağ olsun gelmişsiniz, əziyyət çekmişsiniz. Mən indi ifa eləmək istədiyim bir kompozisiya var. Burada çoxları bilir də mən Azərbaycan bölgələri bölməyi sevmirəm. Amma mənim uşaqlığım Bakı bağlarında keçib. Və biz o vaxtın uşaqları, yəni bir 30 il, 35 il bundan qabaqki. Və mən bu mövzuya toxunmaya bilməzdim. Ən azından ona görə ki, mənim uşaqlığım, yəni bizim yaşlarımızın uşaqları, uşaqlığı eyni olub. Yəni biz bağlarda böyümüşük, qumluqda, ayaqlarımız o rakuşka deyiləm, cıngıllara deyib və s. Qumdan meyinə qaldırıb üzüm yemişik və s. və ilahir, quyulardan iplə 40 metrə, 50 metrə su çəkmişik. Və indi ifa eləmək istədiyim kompozisiya məhz bağ mövsümü adlanır və bu musiqi artıq 10 ildən yuxarıdır. Radyolarda gedir və çoxlarının xoşuna gəlir. Əfsir olsun ki, mənim də xoşuma gəlir. Sizin canlarınızla, bağ mövzunu. Rahim mənim bağışlayıb. Xoşdur. Thank you.
Nizami'nin bestelediği bu eser benim en çok sevdiğim eserlerden biridir. Hatta tesevvür edin ki, kompozisyonda tənha kalmışam. Ve bu o kadar benim sevdiğim eserdi ki, Allah hamının balası için hoş işler, hoş məclislər kismet eləsin. Oğlumun nişanında ben Nizami'den xahiş etdim ki, ben bunu çalsın. Balam, bu bunun yeri değil axı. Yox, benim hoşuma gelir. İfa elə. Ve o da ifa elədi. Tənha kalmışam. Nizami Əliyevin bəstəsidir. En çok bilirsiniz ki, ben artık uzun illerdir ki, radio fəaliyyətində, caz istiqamətində çalışıram ve bugün de İctimai Radioda Azeri Caz verilişinin aparıcısıyam ve çok sevdiğim bir mahnı var. Dünya cazının en güzel eserlerinden biridir. Bu Frank Sinatra'nın ifasında My Way mahnısıdır. Mənim yolum mahnısıdır. Bu mahnını çoxları ifa edib, ama gəlin etiraf edək ki, heç kəs Frank Sinatra kadar bu mahnını romantizmini, dramaturgiyasını aça bilməyib. Bu, həqiqətən gözəl bir əsərdir. Bu, əsərin əslində adının səsləndirilməsi təsadüfi deyil. Çünki Azərbaycanda da yolunu seçənlər var, yol göstərənlər var, musiqinin istənilən sahəsində yol göstərən böyük sənətkarlarımız var və böyük sənətkarlarımızdan biri bugün bizim konsertimizdədir. Möhlət Müslümov, Möhlət müəllim, hoş gəlmişsiniz. Çox sağ olun sizin açdığınız o yola görə. Minnətdarıq. Bu yolun daha bir yolcusu olub, yol çəkən olub, yol açan olub, yol göstərən olub. Bu bizim üçün, caz həvəskarları üçün, caz sevənlər üçün ən böyük isimlərdən biridir Vaqif Mustafazadə. Vaqifin belə bir əsəri var, Yollar. Bu əsəri biz çox dinləmişik. Bunu Sevil Ensemble da ifa edib, sonra Xəyyam Nisanov da ifa edib və çox gözəl də ifa edib. Amma belə ifanı mən heç vaxt eşitməmişdim. Nizami Gilin məşqində mən bu əsəri eşitdikdən sonra yolun tamam başqa bir istiqamətini, yolun başqa bir cür çəkildiyinin şahidi oldum. Bu necə baş verib? İndi özünüz dinləyəcəksiniz. Vaqif Mustafazadə, Yollar. Thank you.
Bravo. Yollar idi. Belə yola biz hələ çıxmamışdıq. Bravo. Yaşadığımız ölkə, yaşadığımız tarix, yaşadığımız möhtəşəm günlər, biz odlar yurdunun evladlarıyıq. Bakıya, Azərbaycana gələn təşrif buyuran qonaqların əksəriyyəti yerdən çıxan alovu gördükdən sonra heyrətlərini gizlədə bilmirdilər. Hansı ölkədən gəlməklərindən asılı olmayaraq o od onları cəlb edirdi və odlar yurdu adı təsadüfi olaraq verilməyib bizim ölkəmizə. Hətta 1964-cü ildə Bakının 3-cü gerbi təsdiq olunanda onun üstündə 3 çıraq təsviri və bir də Xəzər dənizinin dalğaları var. Biz bugün Xəzər dənizinin, Xəzərin sahilində olduq. Qalır odlar yurdu. Bugünkü konsertimizin ən pik nöqtəsi. Yaşadığımız zaman, vətənimiz, doğma yurdumuz Azərbaycanın şərəfinə və Azərbaycanın zəfərli günlərinin şərəfinə odlar yurdu.
Perkusiya, Tofik Cabarov. Bas gitara, Oktay Mehmedov. Klarnet, Elman Sadıkov. Ritim ve solo gitara, İmran Şahmetov. Piyano, Nizami Aliyev. Ve bircə dənə vokal əsərin ifaçısı Cəlal Abbasov. Əziz tamaşaçılarımız, biz sizə hamınıza minnətdarlıq bildiririk. Bu Muğam Mərkəzinin rəhbərliyinə, konsertin təşkilinə görə minnətdarıq. Həmçinin sosial media dəstəyinə görə Naçnoy Baku səhifəsinə minnətdarlıq bildirmək istəyirik. Ələkbər Rızayevə. Bütün axşamı sizinlə səhnədə mən idim Rahib Azəri aparıcınız. Rahib müəllim, biz ikinci dəfədir mən bu möhtəşəm. Mənim üçün möhtəşəmdir. Başqaları üçün bilmirəm. Həqiqətən bu ocaq mənə çox yaxındır. Buranın rəhbərliyi də çox sağ olsunlar ki, bizə belə şərait yaradırlar. Mən artıq həyatımda ikinci dəfədir burada. Proqramla çıxış edirəm, 5 il bundan qabaqda. Onda da Rahib müəllim bu gecəni aparırdı, o gecəni. Və bu gecəni Allah bizə qismət eləsə, bir 5 illər sonra da. Gör, biz nə qədər ömür arzulayırıq özümüzdə. Mən böyük reqlamentdən qırağa çıxdım və Vaqif Mustafazadəyə həsr olunan kompozisiyanı ifa etmədim. Yəqin ki, bilirsiniz, mən demişdim, heç vaxtı Vaqifin, ümumiyyətcə, Vaqif müəllimin ifa elədiyi əsərlərə toxunmayacağım. Amma mən sözümə zidd olaraq birinə yolları, bilməyəm necə alındı. Yəni, biz istədik onu qeyri-adi eləyir və o Bakı yolu sözü var da, o döymələrlə. Rəhmətli Çingiz Sadıqov mənə dedi ki, Vaqif döymə ifa eləyəndə hələ Bakıda qarmon ifaçılar elə onu eləmirdilər. O Vaqifdən sonra döymə deyilən bir yol var piyanistlərdə, o çətin bir yoldur. Vaqif dahi bir musiqiçi olub və ona görə də neysə. Çox sağ olsun, gəlmişsiniz, başınızı ağrətdir. Zərbətinizi alırım, çox sağ olun. Amma mən sizin yerinizdə olsaydım, onları səhnədən buraxmazdım. Baxın. Əlamətdar bir ildir. Həm də Nizaminin 50 illik yubiley ilidir. Məncə onu bugün səhnədən buraxmaq olmaz.
Çok sağ olun. Allah'tan razı olsun. Я хочу на русском сказать кое-что, если можно. Я счастливый человек, потому что я прожил свои 50 лет, и я счастлив потому, что у меня сегодня в зале присутствуют мои педагоги. То, что мы делаем или стараемся делать, во всем мы кому-то должны. И я всех педагогов поименно помню с вами. Но здесь присутствует человек, который научил меня управлять черно-белыми клавишами. Правда, не с первого класса, но она явилась основоположницей того, что я сегодня делаю, если я что-то делаю. И еще у меня есть педагог по музыкальной литературе, который мы очень любили, предмет сам очень любили в школе. Гюрех Алнамазов, это мой педагог по специальности, по специальному. Джамиля Халнулаевна, я в вашем лице преклоняюсь перед всеми педагогами, которые нас учили жить, учили ходить, учили играть. Я всех могу перечислить педагогов. Аллах рахмет эйлесин дүниядан кетсенлере. Ама гел өз әлімізде оланларын қадырын білейік. Ве мен істейем ки, бу милләт, бізім милләт. Біз фәхр елейік ки, біз Азербайджанлыйыз. Біз бүтін Азербайджанда яшайырыз. Аллах шәһитләребезгә рәхмәт әйтсен. Аллах казиләребезгә җан сагылыгы берсен. Аллах безгә рәхбәрә о кадәр güç берсен ки. Ве біз дә ул дәвамында дурак, һәр кез үз сахәсендә. Андала Аллаһ ки, әгәр без дәрк эләсәк ве кабул эләсәк ки, без дәрдән дә без Азербайҗанлыйык. Без фәхр эләмәлиек уйна. Безнең ки милләт дөньяда юктый. Хансы сахәдә эшлисез? Без Европаның ярсын гезмишик шу Аллаһ. Öz sənətimizlə millətimizi təmsil eləmişik. Mən İstanbuldan tutmuş Vatikanıca konsertlər vermişəm və mən görmüşəm ki, hətta bizim düşmənlərimiz belə bizim incisənəti, bizim tariximizi bir bazı biləndən sonra bizlərdən çəkinirlər. Bizə hörmət edirlər və biz bundan sonra şükür Allah'a ki, biz alınaçıq, dik, təkəbbürü yox, amma dik. Biz hər bir yerdə rahat gəzə bilirik və biz deyə bilirik ki, biz Azərbaycanlıyıq. Allah sizləri qorusun, Allah millətimizi qorusun, Allah prezidentimizə can sağlığı versin. Allah bütün qardaşlardan kim kimə ilə bugün buradadır və burada iştirak edir. Hamınızdan Allah razı olsun. Çox sağ olun. Aynen, çox sağ olun. Ağ qara rəngi dedi. Nizami okeanosunun dilləri də ağ və qaradır, amma görün o nə qədər rəng qatdı bugünkü gecəyə. Mən gecəmizin əvvəlində xatırlayırsınızsa söylədim ki, konsertin sonunda hamınızın üzündə təbəssüm görəcəm. Bu təbəssümləri görmək bizim üçün şərəfdir. Təşəkkür edirik. Diqqətinizə görə minnətdarıq. Çox sağ olun. Yeni-yeni görüşlərdə görüşmə ümidi ilə. Gecəniz xeyrə qalsın.